2020-ci ildən sonra Ermənistan tərəfindən Rusiya sülhəramlı qüvvələrinin müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində və Bu ərazilərin perimetrləri boyunca Ermənistan istehsalı olan yeni minaların yerləşdirildiyi faktı mövcuddur ki, burada da 500 minindən artıq mina basdırıldığı məlumdur. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistan tərəfinin mina xəritələri təqdim etmək niyyətli barədə açıqlamasına dair şərhində deyilir. Təqdim edilmiş bu xəritələrin yararsız və natamam olduğu real vəziyyəti əks etdirmədiyi dəfələrlə tərəfimizdən bildirilib. Bu xəritələrdə ərazilərimizdə güya 400 min mina basdırıldığı qeyd olunsa da reallıqda minaların sayının 1 milyonlar artıq olduğu faktı mövcuddur. Xarici İşlər Nazirliyi nən qeyd olunub.